Saatın yenilənən məlumatlar STV Xəbərin 16 buraxılışında studiyada mən Lalə Məmmədova hər vaxtınız xeyir. Buraxılışımızın xülasəsi daha sonra ətrafı. Bakıda parçalanmış dünyanın bərpası mövzusunda 11-ci Qlobal Bakı Forumu keçirilir. Prezident İlham Əliyev tədbirdə iştirak etdi. Prezident İlham Əliyev BMT baş katibinin siyaset üzrə müavini Qay Rayderi, Bosniya Hersegovinanın rəyasət heyətinin serb üzrü Jelka Cvijanoviçi qəbul etdi. Albaniyanın prezidenti Bayram Begay ilə görüşdü. İki ildən çoxdur Ukrayna torpaqlarında davam edən müharibə Rusiyaya sıçradı. Kursk və Belqrad vilayətlərində partlayışlar baş verdi, şiddətli döyüşlər gedir. Məcburi köçkünlər üçün inşa edilən mənzilləri rüşvət müqabilində başqa şəxslərin istifadəsinə verən vəzifəli şəxs ifşa edildi. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin əməkdaşı barəsində cinayət işi başlandı. Dərman qıtlığı aradan qaldırılır. Azərbaycanda yeni dərman istehsalı müəssisələri istifadəyə veriləcək. Tanınmış xarici şirkətlərin də cəlb olunduğu proses dərmanların qiymətinə necə təsir edəcək? Qəzzada ateşkəs elan edilməsi üçün daha bir təklif hazırlandı. ABŞ Həmasdan cavab gözləyir. Detallar STV Xəbərdə. Bugün Bakıda Gülüstan Sarayında Prezident İlham Əliyevin himayəsi altında və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə parçalanmış dünyanın bərpası mövzusunda 11-ci Qlobal Bakı Forumu başlayıb. Prezident İlham Əliyev forumun açılış mərasimində iştirak edib. Dövlətimizin başçısı açılış mərasimində çıxış edib. Türk Dövlətləri Təşkilatının Aqsaqqallar Şurasının sədri Binəli Yıldırım Prezident İlham Əliyevə xatirə hədiyyəsi təqdim edib. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Prezident İlham Əliyev bugün BMT baş katibinin siyaset üzrə müavini Qay Rayderi qəbul edib. Qay Rayder BMT-nin baş katibi Antonio Guterres'in salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını BMT-nin baş katibinə çatdırmağı xahiş etdi. COP29-un ölkəmizdə keçirilməsi münasibəti ilə təbriklərini çatdıran qonaq, BMT-nin də bu prosesdə Azərbaycana tam dəstək verməyə və ölkəmizlə işləməyə hazır olduğunu dedi. Dövlətimizin başçısı buna görə öz təşəkkürünü bildirdi və qeyd etdi ki, Azərbaycanla BMT-nin aidiyyatı strukturları arasında COP29-un uğurla təşkil olunması istiqamətində artıq səmərəli əməkdaşlıq qurulub və nümayəndə heyətləri yaxından işləyir. Azərbaycanın sədrliyi etdiyi COP29-un bu ilki gündəliyinin iqlim maliyyələşməsi mövzusuna həsr olunduğunu deyən Prezident İlham Əliyev vurguladı ki, Azərbaycan bu və digər mövzularda COP-un gündəliyinin irəli aparılması üçün səylərini əsirgəməyəcək. Belə ki, ölkəmizin müxtəlif beynəlxalq təsisatlarda fəal üzvlüyü, qoşulma hərəkatında uğurlu sədrliyi bunun üçün yaxşı imkan və fürsət yaradır. Qay Rayder, BMT baş katibi adından bu ilin sentyabrında Nyu-Yorkda gələcəyin sammiti adında keçiriləcək tədbirlə bağlı məlumat verdi. Söhbət zamanı BMT Baş Assambleyasının qarşıdan gələn gündəliyi ilə bağlı müzakirələr aparıldı. Dövlətimizin başçısı bildirdi ki, Azərbaycan BMT-nin davamlı inkişafa aid gündəliyinin irəli aparılmasında fəal üzvlərdən biri kimi bundan sonra da öz dəstəyini və tövbələrini verəcək. Görüşdə Azərbaycanın 2026-cı ildə BMT sistemində ən vacib tədbirlərdən biri olan Dünya Urban Forumuna da ev sahibliyi edəcəyi xüsusi vurğulandı. Söhbət zamanı 11-ci Qlobal Bakı Forumunun dünya gündəliyində duran məsələlərinin müzakirəsi baxımından rolu qeyd edildi. Prezident İlham Əliyev bugün həmçinin Albaniya prezidenti Bayram Begay ilə görüşüb.
Görüşdə ölkələrimiz arasında iki tərəfli münasibətlərin uğurla inkişaf etdiyi vurğulandı. Prezident İlham Əliyevin Albaniyaya dövlət səfərinin, Prezident Bayram Biqayın isə ölkəmizə rəsmi səfərinin əlaqələrimizin möhkəmlənməsində rolu qeyd edildi. Bu ilin martında Albaniyanın baş naziri Edi Rama'nın ölkəmizə səfərinin əhəmiyyətinə toxunuldu. Söhbət zamanı Cənub Qaz Dəhlizinin fəaliyyəti və bu layihənin enerji təhlükəsizliyinin təmin olunmasında rolu bir daha qeyd edildi. Azərbaycan tərəfindən Albaniyaya investisiya qoyuluşu məsələləri ilə bağlı fikir mübadiləsi aparıldı. Görüşdə əlaqələrimizin inkişafında müsbət dinamizm məmnunluqla vurğulandı. Söhbət zamanı 11-ci Qlobal Bakı Forumunun beynəlxalq əməkdaşlığın güclənməsi işinə xidmət etdiyi qeyd olundu. Prezident İlham Əliyev bugün Bosniya və Hersegovinanın rəyasət heyətinin Serb üzvü Jelka Cvijanoviçi də qəbul edib. Jelka Cvijanoviç İlham Əliyevi prezident seçkilərində qələbə münasibətilə təbrik etdi və fəaliyyətində uğurlar arzuladı. Prezident İlham Əliyev təbriklərə görə minnətdarlığını bildirdi. Dövlətimizin başçısı Bosniya və Hersegovinaya ötən il rəsmi səfərini və səfər zamanı aparılmış müzakirələri məmnunluqla xatırladı. Görüşdə ölkələrimiz arasında əlaqələrin bütün sahələrdə inkişafından məmnunluq ifadə olundu. Azərbaycanın Balkan regionu ilə əlaqələrinin, bu xüsusda Bosniya və Hersegovina ilə əməkdaşlığının inkişafı xüsusi qeyd edildi. Ölkələrimiz arasında enerji, investisiyalar, nəqliyyat, logistika, turizm və digər sahələrdə əməkdaşlıq məsələləri ilə bağlı fikir mübadiləsi aparıldı. Söhbət zamanı 11-ci Qlobal Bakı Forumunun əhəmiyyətinə toxunuldu. Jelka Cvijanoviç bu tədbirdə çox aktual məsələlərin müzakirə olunduğunu vurguladı. Qlobal institutlar 11-ci Qlobal Bakı Forumunda yüksək səviyyədə təmsil olunur. Bura həqiqətən də müxtəlif fikirlərin dillənildiyi bir meydandır. Forumun iştirakçıları ATV Xəbərə bu açıqlamaları veriblər. Bakıda dünyanı narahat edən məsələlərlə bağlı fikir mübadiləsinin aparılmasını mühüm hadisə adlandırıblar. Bugün Avrasiya 2-ci Dünya Müharibəsindən sonra faktiki olaraq ən turbulent dövrünü yaşayır. Vəziyyətin daha dramatik inkişafının qarşısını almağın yeganə yolu isə dialoqdur. Bakı növbəti dəfə beyin mərkəzlərini bir araya gətirərək çıxış yolları axtarışına ev sahibliyi edir. 350-dən artıq qonağın iştirakı ilə parçalanmış dünyanın bərpası mövzusunda 11-ci Bakı Qlobal Forumu məhz buna hesablanıb. Forum, open-minded forum. It's very important, open-minded. Qlobal Bakı Forumu fikirləri açıq bir platformadır. Müxtəlif fikirlərə meydan verilməsi çox vacibdir. Qlobal institutlar bu tədbirdə çox yaxşı formada təmsil olunur. Ən əsas odur ki, biz qlobal səviyyədə nə baş verdiyini burada anlaya hiss edə bilirik. Bura müzakirələr yeridir. İnsanlar ən müxtəlif emosiyalarla qatılırlar. Dünyada yalnız bir həqiqət yoxdur. Çünki hər bir millətin, hər bir fərdin öz maraqları var. Sadəcə maraq deyil, həm də talidir. Ona görə də bu həqiqətən də qlobal formada bir araya gəldiyimiz forumdur. Gün keçdikcə Bakı forumu bütün dünyayı kapsıyor. Məsələ, burada Afrikalı misafirlər, yəni iştirakçılar artmışdır. Burada məsələ bu səfər Çin'den gelen heyetin çok önemli olduğunu görüyoruz. Değişik ülkelerden, kıtalardan gelen nümayendeler aktif bir halde dün akşam önemli bir gece toplantısı yaptık. Very much impressed. This is my first time in Mən çox təsirlənmişəm. Azərbaycana ilk dəfə gəlmişəm və ölkəni inkişaf etmiş, təmiz və çox qonaqpərvər gördüm. Bu forum kifayət qədər vacibdir, çünki inkişafın müxtəlif sahələrində qlobal liderləri bir araya gətirir. Mən dünyada, xüsusilə Afrikada təhlükəsizliklə bağlı narahatlıq baxımından buradayam. Afrikadakı təhlükəsizlik problemlərini və digər mövzuları necə həll edəcəyimizi, məsələn, dünyaya sülhün gəlməsi kimi mövzularda bütün liderlərin fikrini dinləmək istəyirəm.
liderlerin Bakıda toplanması çok güzeldi. Bu çok vacib forumda. Çünkü siz dünyanın liderlerini, hakikaten öz ölkələrinin lideri olmuş insanları, hökumət başçılarını, nazirleri ve beynəlxalq təşkilatların üzvlərini bir araya getirirsiniz. Xüsusən də dünyanın bir çox dəyişikliklərdən, çətinliklərdən keçdiyi bir vaxtda bu tədbirin təşkili mühümdür. Geopolitik bir problemimiz var ki, getdikcə mürəkkəbləşir. Biz Ukraynada, Qəzzada müharibə görürük. Necə birlikdə işləyə, dünyaya sülhü necə gətirə biləcəyimizi müzakirə etməliyik. Haqqında çox danışdığımız ikinci mühüm problem iqlim dəyişikliyidir. Xüsusilə COP29 Bakıda keçiriləcək. İqlim dəyişikliyi ilə bağlı COP28 zirvə toplantısı keçirmişik və hələ də hədəflərimizə çatmırıq. Buna görə də iqlim üçün fərqli şəkildə nə edə bilərik deyə özümüzdən soruşmalıyıq. 11-ci Global Bakı Forumunun əsas mövzusu olan parçalanmış dünya global çağrışdır. Biz bu problemin həlli üçün birgə çalışmalıyıq. Forumda iştirak edən Türk Dövlətləri Təşkilatının Aqsaqqallar Şurasının sədri Binəli Yıldırım ASTV Xəbərə müsahibəsində toplantının mühüm platformu olduğunu deyib. Bu forum bir öncekinden farklı olarak Azərbaycanın yıllardır başını artan bir Qarabağ meselesinin çözümü sonrası gerçekleşiyor. Bu ümit ederim ki başka karışıklıkların olduğu bölgelerde, örneğin Ukrayna, Rusya savaşının sona ermesine de bir işaret olur. Türk dünyası xalqlarının mədəni irsini gələcək nəsillərə ötürməliyik. Bu fikir UNESCO perspektivindən Türk dünyasının tarixi və mədəni irsinin araşdırılması və qorunması adlı konfransda səsləndirilib. ADA Universitetində baş tutan tədbirdə vurğulanıb ki, Türk dövlətlərinin vahid mədəni irs nümunələrinin siyahısı tərtib edilməlidir. Çünki vaxtilə işğal altında olan ərazilərdə 30 il ərzində Azərbaycanın tarixi mədəni irsi məhv edilib, tarixi həqiqətlərin çatdırılmasında Türk dövlətlərinin birgə çalışması daha effektiv olacaq. Konfransda təşkilat nəzdində mədəni abidələrin monitoringini aparan qurumun yaradılması təklif olunub. Çox mühüm və zamanında təşkil edilən tədbirdir. Konfransın mövzusu onu deməyə əsas verir ki, Türk dünyasının, xalqlarımızın gələcək nəsillərə ötürməli olduğu ortaq və zəngin irsi var. Türk dövlətlərinin zəngin irsə malik olmasına baxmayaraq, mədəniyyət obyektlərinin hamısı UNESCO-nun siyahısına daxil edilməyib. Türksoy Türk Mədəniyyəti və İrsi Fondu ilə birlikdə bu istiqamətdə birgə fəaliyyət göstərmək olar. Yalnız birlikdə biz irəli gedə bilərik. İrsimizi gələcək nəsillərə ötürə bilərik. Türk dünyası həqiqətən çox zəngin həm maddi, həm qeyri-maddi mədəni mirasa sahib ölkələrdir. Və Türk xalqlarının qədimdən gələn böyük abidələri var. Və bu abidələri biz dünyaya həm tanıtmalıyıq, həm də onları gələcək nəsillərə çatdırmalıyıq. Və bu proses özü Türk dövlətlərinin müxtəlif sahələrdə işbirliyini, əməkdaşlığını tələb edən bir prosesdir. Rüşvət müqabilində dövlət mülkiyyətində olan mənzilləri istifadəyə verən vəzifəli şəxs ifşa edilib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Mənzil İstismar Departamentinin Ağdam rayon Mənzil Kommunal İstismar sahəsinin rəisi Valeh Abdullayevin qanunsuz hərəkətləri ilə bağlı keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsində cinayət işi başlanıb. Məcburi köçkünlər üçün inşa edilən mənzilləri başqa şəxslərin istifadəsinə verməkdə və digər cinayət əməlləri törətməkdə şübhəli bilinən Valeh Abdullayev saxlanılıb. Əməliyyat istintaq tədbirləri ilə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Mənzil İstismar Departamentinin Ağdam rayon Mənzil Kommunal İstismar sahəsinin rəisi Valeh Abdullayevin müxtəlif şəxslərin işlə təmin olunması, təqaüd yaşına çatanların işdən çıxarılmaması, faktiki olaraq işə gəlməyən şəxslərə əmək haqqı verilməsinə şərait yaradılması, təmsil etdiyi qurumun balansında olan mənzillərin başqa şəxslərin istifadəsinə verilməsi və digər bu kimi qanunsuzluqlar müqabilində onlardan təkrarən rüşvət istəməsinə əsaslı şübhələr müəyyən edilib. O, tələb etdiyi pul vəsaitlərini vətəndaşlardan alarkən cinayət başında yaxalanıb. Sadalanan qanunsuz əməllər, əməliyyat axtarış tədbirləri zamanı qeydə alınan video görüntülər, Valeh Abdullayevin xidməti otağına baxış nəticəsində götürülən sənədlər və digər sübutlarla təsdiqini tapıb.
İlkin sübutlar əsasında Vali Abdullayev cinayet məcəlləsinin müvafiq maddələri ilə şübhəli şəxs qismində tutulmaqla, ona həmin maddələrlə ittiham elan edilib, barəsində məhkəmənin qərarı ilə ev dustaqlığı və vəzifədən kənarlaşdırma növündə qəti imkan tədbiri seçilib. Hazırda qeyd edilən qanunsuz əməllərin törədilməsində hər hansı formada iştirak edən şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb edilməsi və digər halların yoxlanılması istiqamətində əməliyyat istintaq tədbirlərinin həyata keçirilməsi davam etdirilir. Kamil Eldaroğlu, ASTV Xəbər. Ölkə hüdudlarının kənarda baş verən hadisələrə gəlincə, Ukrayna torpaqlarında 2 ildən çoxdur davam edən müharibə artıq Rusiyaya sıçrayır. Kursk və Belqrad vilayətlərində partlayışlar baş verib, şiddətli döyüşlər gedir. Ukrayna və Rusiya rəsmiləri də məlumatı təsdiqləyirlər. Qarşılıqlı dron hücumları isə artıq adi hala çevrilib. Ukrayna ordusu Rusiyanın Kursk vilayətinin ərazisinə yenidən hücuma cəhd edib. Bu barədə vilayətin qubernatoru Roman Starovoyt bildirib. Qubernator qeyd edib ki, Ukrayna silahlı qüvvələrinin hərbiçiləri vilayətin Tiatkina qəsəbəsinə daxil olmağa çalışıblar. Lakin hücumun qarşısı sərhədçilər tərəfindən alınıb. Yayılan görüntülərdə özlərini Azad Rusiya Legionu adlandıran birləşmələr şəhərdə bir neçə silah ambarını məhv edirlər. Qeyd olunur ki, sərhədçilərə kömək məqsədi ilə Rusiya Kurska Xalq Qvardiyasını yeridib. Digər bir məlumata görə isə Belqrad vilayətinin Qrayvaronski rayonunun Spadaryushina kəndi ərazisində də şiddətli döyüşlər gedir. Ukrayna birləşmələri 8-ə qədər zirli texnika ilə dəstəklənən 50-yə qədər şəxsi heyətlə sərhədi keçməyə cəhd edir. Şəhərdə silsilə partlayışlar baş verib, həyəcan siqnalı işə düşüb. Union şahidləri məlumatlarına istinadən belə xəbər verir. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə isə Ukrayna silahlı qüvvələrinin Belqrad vilayətinin Spadaryushina rayonuna soxulmaq cəhdinin qarşısı alınıb və Ukrayna tərəfinin 195-ə qədər hərbiçisi və 5 tankı məhv edilib. Bu arada Ukrayna Milli Təhlükəsizlik Şurasının katibi Aleksey Danilov Rusiya Federasiyasının sərhədyanı rayonlarına yeni hücumlar barədə anons verib. O bunun yalnız başlanğıc olduğunu, bundan sonra da bu cür hücumların olacağını deyib. Ukraynanın Rusiya ərazilərinə dron hücumları da davam edir. Müdafiə Nazirliyinin məlumatına görə 14 pilotsuz uçuş aparatı Rusiya hava hücumundan müdafiə qüvvələri tərəfindən vurulub. Dronlardan 11-i Belqrad, 3-ü isə Kursk vilayəti üzərində məhv edilib. Bununla belə yerli icra orqanlarının məlumatına görə Belqradda bir nəfər həlak olub, 6 mülki şəxs xəsarət alıb, yaşayış evləri, dükan və tibb müəssisələrinə ziyan dəyib. Rusiya qoşunları isə Ukraynaya şahid tipli 36 kamikaze dronu ilə hava hücumu edib. Ukrayna Hərbi Hava Qüvvələrinin məlumatına görə pilotsuz uçuş aparatlarından 22-sini zərərsizləşdirmək mümkün olub. Sumi vilayətində dronlar infrastruktur obyektlərinin üzərinə düşüb. Xəsarət alanlar barədə məlumatlar dəqiqləşdirilir. Xavər Əliyeva, İlkin Əli, ASTV Xəbər. İsrail ordusu Qəzza zolağında hava və artilleriya zərbələrini davam etdirir. Humanitar fəlakətin yaşandığı Qəzzada atəşkəs elan edilməsi üçün daha bir təklif hazırlanıb. İsrail və Həmas arasında danışıqlarda vasitəçilər Qəzza zolağında 6 həftəlik atəşkəsə nail olmağa çalışırlar. Bu barədə Sky News Arabia, Amerika Birləşmiş Ştatları dövlət katibi Anthony Blinken'in köməkçilərindən birinə istinadən məlumat yayıb. Qəzza zolağında atəşkəs üçün yeni təklif nəzərdən keçirilir. Biz Həmasdan cavab gözləyirik. Girovları azad etmək və yardım çatdırmaq üçün Qəzza zolağında 6 həftəlik atəşkəsə nail olmaq istəyirik, deyə adı açıqlanmayan mənbə bildirib. Yeri gəlmişkən Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali nümayəndəsi Josep Borrell hesab edir ki, Qəzza zolağına yetərincə humanitar yardım çatmır. Borrell vurgulayıb ki, müharibədən əvvəl Qəzzaya gündə 500 yük maşını gedirdi. Gəlin realist olaq, 500 yük maşınının hərəkətini paraşütlə ərzaq atmaqla əvəz etmək olmaz, deyə diplomat bildirib. Bu arada İsrail hərbçiləri Qəzzada humanitar yardımın paylanmasını gözləyən fələstinliləri atəşə tutub. Ərəb mediasının məlumatına görə hücum nəticəsində 6 nəfər həlak olub, 83 mülki şəxs xəsarət alıb. Rəfahda isə mülki avtomobilə dron zərbəsi endirilib, nəticədə 2 mülki şəxs həlak olub. Cəbəliyə qaçqın düşərgəsinə aviazərbə nəticəsində isə 1 nəfər həyatını itirib. İsrail-Livan sərhədində də vəziyyət gərgin olaraq qalır. Hizbullah silahlıları yuxarı Qalileydə İsrail hərbçilərinin mövqeylərini raket atəşinə tutub. Qarşı tərəf cavab olaraq Kunin yaşayış məntəqəsi ətrafındakı Hizbullah mövqeylərinə hava zərbələri indirib. Xavər Əliyeva, Fərda Abbasova, ASTV Xəbər.
Son illərdə ABŞ Arktikaya diqqətini artırıb və Amerika ordusunu soyuq iqlim şəraitində münaqişələrə hazırlayır. Bu isə Vaşinqtonun Moskva və Pekinin hərəkətləri ilə bağlı artan narahatlığını göstərir. Bu barədə Business Insider nəşrinin məqaləsində deyilir. Nəşrin məlumatına görə, fevral ayında Alyaskada hərbçilərin Arktikanın ekstremal şəraitinə uyğunlaşdırılması üçün təlimlər keçirilib. Manevrlərdə ABŞ və onun tərəfdaşlarının 8000 hərbçisi iştirak edib. Nəşr hesab edir ki, ABŞ Arktikada gərgin strateji rəqabətin yeni dövrünə qədəm qoyur. İndi qoşunlar son 20 ildə atrofiyaya uğramış Arktika əzələlərini bərpa etməyə ümid edir deyə Business Insider qeyd edib. Pekində Azərbaycanla Çin arasında ekologiya və ətraf mühitin mühafizəsi sahəsində əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Sənədə əsasən tərəflər ətraf mühitin qorunması, iqlim dəyişikliyinə qarşı mübarizə, bərk məişət tullantılarının idarə edilməsi, biomüxtəlifliyin qorunması və ekoloji bərpası, ətraf mühit monitoringi və digər sahələrdə əməkdaşlıq edəcək. Bundan başqa yaşıl inkişaf üzrə əməkdaşlıq da nəzərdə tutulub. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev Çinli həmkarı Huan Uçi ilə görüşündə Azərbaycanın ətraf mühitin qorunması və qlobal iqlim dəyişikliyi sahəsində beynəlxalq səyləri daim dəstəklədiyini vurğulayıb. Çinin ekologiya və ətraf mühit naziri Huan Uçi Azərbaycanın dünyada ən iri miqyaslı və mötəbər tədbirlərdən biri olan COP29-u uğurla təşkil edəcəyinə əminliyini bildirib. Ölkəsinin COP29-da fəal iştirak etməyə və Azərbaycana hər cür dəstək göstərməyə hazır olduğunu deyib. Hazırda iqlim dəyişmələri dünyanı maraqlandıran ən vacib məsələlərdən biridir. Buna görə də Medianın İnkişaf Agentliyinin, ADU Universitetinin İnkişaf və Diplomatiya İnstitutunun birgə təşkilatçılığı ilə COP29-u işıqlandıracaq jurnalistlər üçün təlim keçirilib. Jurnalistlərdən gözləntilər və müzakirə olunan mövzular növbəti süjetimizdə. Azərbaycan 2030-cu ilə qədər qlobal metan emissiyalarının ən azı 30% azaldılmasına yönəlmiş birgə beynəlxalq səylərə qoşulub. İqlim dəyişmələri ilə mübarizədə hər bir ölkənin üzərinə məsuliyyət düşür. Azərbaycan da öz milli gündəliyində bunu prioritet olaraq müəyyənləşdirib. Bura 2050-ci ilə qədər Qarabağda net zero zonanın yaradılması və atmosferə atılan qazların 2050-ci ilə qədər 40% azaldılması kimi məsələlər daxildir. Elə buna görə də Bakıda keçiriləcək COP29 sessiyasında yaşıl dəhliz, yaşıl zonalar, sülh və iqlim dəyişmələri ilə mübarizənin bir-birini necə dəstəkləməsi və digər mövzular gündəmdə olacaq. Bu cür mühüm tədbiri işıqlandıran jurnalistlərin üzərinə də böyük məsuliyyət düşür. Buna görə də onlar üçün təlim keçirilir. Təlimin ilk mövzusu dayanıqlı inkişaf və iqlim dəyişikliyi media perspektivində oldu. Azərbaycanın COP29 kimi qlobal əhəmiyyətli tədbirə ev sahibliyi etməsi sözsüz ki, ölkəmizin bu istiqamətdə ciddi və sistemli maarifləndirmə tədbirlərinin keçirilməsini şərtləndirir və bu xüsusda peşəkar medianın üzərinə ciddi məsuliyyət düşür. Və biz inanırıq ki, təlimlər Azərbaycan jurnalistlərinin bu mövzuda daha effektiv və daha belə deyək, peşəkar biliklərinin artırılmasına mühüm töhfə verəcək. Xarici və yerli mütəxəssislər jurnalistlərə öz təcrübələrini bölüşür, maraq doğuran suallara cavablandırırlar. İqlim dəyişmələri ilə mübarizə ölkələrin fərdi şəkildə atdığı addımlarla aparıla bilməz. Bütün ölkələr gələcəyi xilas etmək, yer kürəsini xilas etmək üçün birgə iş aparmalıdır. Ona görə insanların iqlim dəyişmələrinin nə olduğunu bilməsi çox vacibdir. Təlimlərin əsas məqsədi Azərbaycan jurnalistlərinə bu məsələni düzgün istiqamətdən işıqlandırmaq üçün üsullar təqdim etməkdir. İqlim dəyişikliyinin elmi əsasları, bərpa olunan enerji, texnologiya və inkişaf, mədən yanacaqları, onlar ətraf mühitə nə qədər mənfi təsir göstərir və biz həqiqətən onlarsız keçinə bilərikmi? İqlim dəyişikliyinin iqtisadi və siyasi aspektləri kimi mövzulara aydınlıq gətirildi. İki günlük təlim çərçivəsində dinlənilən mövzular ətrafında iştirakçıların bacarıqları yoxlanıldı. COP29 kimi mötəbər bir tədbirin Azərbaycanda keçirilməsinə jurnalistlərin üzərinə də böyük məsuliyyət düşür və bu istiqamətdə bizim üçün bu gün əldə etdiyimiz biliklər çox önəmlidir. Biz bu təlim əsasında əldə etdiyimiz bilikləri COP29-un işıqlandırılması zamanı verəcəyimiz suallar, hazırlayacağımız reportajlar və s. bu kimi materialın hazırlanmasında təməl biliklərə sahib olduq burada. Jurnalistlərin bu sahədə maarifləndirilməsi və iqlim dəyişmələrinə diqqət çəkmək üçün daha bir neçə silsilə təlim keçiriləcək. Təlimin sonunda iştirakçılara sertifikatlar təqdim olundu. Rəhilə Rafiq qızı, Nuray Mustafa, Orxan Qayıbov, Zaur Dadaşov, Qəhrəman Məmmədov, ASTV Xəbər.
Yaxın vaxtlarda Azərbaycanda yeni dərman istehsalı müəssisələrinin istifadəyə verilməsi gözlənilir. Dərman istehsalı müəssisələrinin yaradılmasında yerli sahibkarlarla yanaşı dünyada tanınmış xarici şirkətlər də cəlb olunub. Bu barədə Milli Məclisin Səhiyyə Komitəsinin iclasında danışılıb. Dərman vasitələri haqqında qanuna dəyişikliyi haqqında layihənin müzakirəsi zamanı qeyd olunub ki, yeni istehsal müəssisələrinin istifadəyə verilməsi keyfiyyətli dərman əldə edilməsinə, həmçinin xaricdən ölkəyə gətirilən preparatların sayının azalmasına gətirib çıxaracaq. Eyni zamanda bu, dərmanların qiymətinin ucuzlaşmasına da səbəb olacaq. Qanun layihəsinə təklif edilən yeni dəyişiklik yarana biləcək dərman qıtlığının aradan qaldırılmasına xidmət edəcək. İstər ölkəyə idxal olunan, istər ölkədə artıq istehsal olunmağa başlanmış dövriyyədə olan dərmanların keyfiyyətinə nəzarət ciddi şəkildə artırılıbdır. Ciddi nəzarət var. Şübhəsiz ki, bu da dərmanların, keyfiyyətsiz dərmanların, deyək ki, vaxtı keçmiş dərmanların apteklərdə satılmasının qarşısını alacaqdır. Təqdim olunan layihə qüvvədə olan 14 qanuna 36 dəyişikliyi nəzərdə tutur ki, demək olar ki, düzəlişlər dəqiqləşdirici və göndərici norma nöqteyi nəzərdən analoji dəyişikliklərdir və layihədə əsas etibarilə bir sıra terminlərin dəqiqləşdirilməsi nəzərdə tutulmuşdur. Əhalinin sağlamlığının qorunması haqqında Azərbaycan Respublikasının qanununa təklif olunan dəyişikliyə əsasən məhz dərman vasitələri haqqında qanunda təsbit edilmiş klinik protokol maddəsi burada da təsbit edilməsi nəzərdə tutulur. 14 mart 2006-cı ildən etibarən dünyada ümumdünya böyrək günü kimi qeyd edilir. Respublika Klinik Uroloji Xəstəxanada keçirilən elmi praktik konfransda bildirilib ki, bugün böyrək sistemi xəstəlikləri olan şəxslərin sayı dünya əhalisinin 10%-ni təşkil edir. Mütəxəssislərin və ictimaiyyətin diqqətini geniş yayılmış xroniki böyrək çatışmazlığının aşkar edilməsinə və müalicəsinə yönəltməyin vacibliyi vurğulanıb. Dünyada şəkərli diabet və hipertoniya xəstəliyi artıq özləri də böyük bir sosial bəlaya çevrilmişlər. Çünki onların hər iki xəstəliyi 5 ildən artıq müddətdə davam etdikdə böyrək çatışmazlığı fəsadlaşa bilir. Bu da sonunda xəstələrdə artıq böyrək dəyişməyə qədər gətirib problemi yarada bilir. Ona görə də bu xəstəliklərin və bu günlərin keçirilməsi insanlarımızın daha sağlam olmasına və onların vaxtında kimi müraciət etməsinə xidmət edir. Bakı şəhərinin mərkəzi hər zaman sakinlərin və qonaqların ən sıx ziyarət etdikləri məkandır. Ərazidə böyük piyada axınının müşahidə olunması burada təhlükəsiz istirahət zonasının yaradılmasını zəruri edib. Belə ki, artıq həftə sonları Xaqani bağının yaxınlığındakı bəzi küçələrə də avtomobillərin girişinə məhdudiyyət qoyulacaq. Qərar barədə ətraflı məlumatı birbaşa bağlantıda olan əməkdaşımız Rəhilə Rafiq qızı bizə çatdıracaq. Rəhilə, məlumatlarınızı eşidirik. Buyurun. Bəli, Bakı şəhərinin mərkəzi həm sakinlərin, həm də qonaqların tez-tez ziyarət etdiyi məkandır. Lakin həftə sonları burada piyadaların sayında dəfələrlə artım müşahidə edilir. Bunu nəzərə alaraq 17 mart tarixindən etibarən həftə sonları Xəqani bağının yaxınlığındakı küçələrdə avtomobillərin hərəkətində məhdudiyyətlər tətbiq ediləcək. Bu məhdudiyyətlər nədən ibarətdir və ümumiyyətlə hansı küçələrə şamil olacaq? Biz Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orucov deyəcək. Hər vaxtınız xeyir Tural bəy, buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçıları salamlayıram. Bəli, qeyd etdiniz ki, artıq martın 17-sindən həftə sonları Xəqani bağının yaxınlığındakı küçələrdə avtomobil nəqliyyatının hərəkəti üçün məhdudiyyət tətbiq olunacaq və bu ərazilər tam olaraq piyadaların ixtiyarına veriləcək. Layihə Yerüstü Nəqliyyat Agentliyi tərəfindən hazırlanaraq Nəqliyyatı Əlaqələndirmə Şurasına təqdim olundu. Əlaqələndirmə Şurası da bu küçələrin, indi adlarını sadalayacağım, həmin küçələrin tam piyadalaşdırılması ilə bağlı qərar qəbul etdi. Bu hansı küçələrdir? Zərifə Əliyeva küçəsi, Resulzadə küçəsi ilə kəsişmədən, eyni zamanda Tərlan Əliyərbəyev küçəsi, biz hazırda bu küçədə yerləşirik. Əbdülkərim Əlizadə küçəsi və Yusif Məmmədəliyev küçələridir ki, burada nəqliyyat vasitə hərəkətinə tam məhdudiyyət qoyulur və bu əraziyə yalnız və yalnız belə deyək, ərazidə yerləşən binalarda yaşayan sakinlər daxil ola biləcəklər. Eyni zamanda tam piyadaların ixtiyarına verilir. Sakinlər necə daxil ola biləcəklər? Asparking mobil tətbiqi üzərindən fərdi parklama talonları olan sakinlər, onların avtomobilləri üçün nömrə tanıma sistemi tətbiq olunacaq. Giriş Neftçilər prospektindən Tərlan Əliyərbəyov küçəsindən, çıxış isə
Yusuf Məmmədəliyev küçəsindən təmin olunacaq. Bunların Asparq mobil tətbiqində fərdi parklama talonu olan sakinlərin avtomobilləri həmin sistem tərəfindən tanınacaq və onlar bu xidmətdən istifadə edə biləcəklər və əraziyə daxil ola biləcəklər. Qeyd edək ki, bu ərazilər tranzit olaraq bir əhəmiyyəti yox idi. Bu ərazilərdə ən çox parklama zonası kimi istifadə olunurdu ki, bu da həm piyadaların, həm də turistlərin, şəhər sakinlərin rahat, mənasız və təhlükəsiz hərəkətinə maneçilik törədirdi. Çox sağ olun Tural bəy. Belə kələlik çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz sizdədir. Rəhlə, sizə və Tural bəyə təşəkkürümüzü bildiririk. Ətraflı məlumatlar üçün bir daha xatırladaq ki, əməkdaşımız Rəhlə Rafiq qızı bizimlə birbaşa bağlantıdaydı. Qayıdış könüllüləri proqramı çərçivəsində Füzuli könüllüləri qrupuna qeydiyyat başlanıb. Bu yolla işğaldan azad olunmuş ərazilərdə könüllülük fəaliyyəti dəstəklənir. Əslən, həmin bölgələrdən olan gənclərin doğma torpaqlarında yenidən qurma və bərpa işlərində iştirakı təşviq edilir. Proqrama qoşulmaq istəyən 18-29 yaş arası əslən Füzulidən olan gənclər qayıdış Könüllü AZ saytında qeydiyyatdan keçə bilərlər. Proses aprelin 1-inə dək davam edəcək. Çağırışına uyğun olaraq işğaldan azad olunmuş ərazilərdə bərpa proqrama müraciət edən Bildiyiniz kimi artıq Füzuli şəhərində də köç baş veribdi. 527 ailə hal-hazırda orada yaşayır və ora artıq həyat qayıdıbdı. Yəni orada təkcə tikinti yenidən qurma deyil, artıq insanlar yaşayır, orada həyat canlanıbdı. Bu baxımdan Füzuli könüllərinin xüsusilə əhəmiyyəti var. Bu böyük qayıdış könüllərinin əhəmiyyəti dövlət siyasəti baxımından da çox böyükdür ki, sırf gənclərimiz işğaldan azad olunmuş ərazilərə qayıtsınlar. İlkin müraciətlər əsasında seçilmiş gənclər tərəfimizdən müsahibə olunacaq. Müsahibədən uğurla keçilən gənclər baza təlimlərinə cəlb olunacaqlar. Baza təlimləri öncədən müəyyənləşdirilmiş proqram əsasında aparılır. Cənab Prezidentin qərarına görə 3.1.3 yarım bəndin məzmununda olaraq işğaldan azad olunmuş ərazilərdə könüllülərə xüsusi önəm və yer verilmişdir. Artıq bu vaxta qədər birlikdə bizim həyata keçidimiz olan Ağdam könüllüləri, Zəngilan könüllüləri, Şuşa könüllülərində aktiv formada fəaliyyətlər təşkil edilmiş. UEFA Avropa Liqasında mübarizə aparan Qarabağ 8-1 final mərhələsinin cavab görüşünə çıxacaq. Komandamız Leverkusen şəhərində yerli Bayer futbolçuları ilə üz-üzə gələcək. Oyundan əvvəl hər iki komandanın baş məşqçiləri mətbuat konfransında iştirak ediblər. UEFA Avropa Liqasında çıxış edən Qarabağ 8-1 final mərhələsinin cavab oyununa çıxacaq. Komanda Leverkusen şəhərinin Bay arenasında Bayer ilə üz-üzə gələcək. Bakıda güclü rəqibini 2-2 hesablı eşleşə ilə büdürətməyi bacaran Ağdam klubu Almaniyadakı qarşılaşmaya ciddi hazırlaşıb. Komanda optimal heyətlə sona dək mübarizəyə hazırdır. Oyundan əvvəl təşkil olunan ənənəvi mətbuat konfransında komandamızın baş məşqçisi Qurban Qurbanov jurnalistlər önünə çıxıb. O, Leverkusen'deki maçın vacibliyini xüsusi vurğulayıb. Lakin futbolçuların ən əsası diqqətli olmalarından bəhs edib. Həqiqətən vacib oyundur bizim üçün. Çox son vaxtların ən yaxşı komandalarının birinə qarşı yenə qeyd eləmək istəyərdim ki, oynayırıq və cavab oyununda əlbəttə ki, daha diqqətli olmalıyıq və bu stadionda olmaq, oynamaq, cavab oyunu yenidən xoşdur və belə oyun haqqında çox da bir fikir bildirmək Məncə, hal-hazırda ehtiyac yoxdur, çünki bütün fikrimizi oyuna yönləndirmişik. Dediyim kimi, çox keyfiyyətli bir komanda qarşı oynayacaq və çalışıb oyun boyu 90 dəqiqə ədnə diqqətli olmalıyıq. Mətbuat konfransında Qarabağın qapçısı Andrey Lunyov da iştirak edib. O, növbəti mərhələyə yüksəlmək şanslarının kifayət qədər olduğunu bildirib. Bizi maraqlı və gözəl oyun gözləyir. Çünki növbəti mərhələyə vəsiqə qazana bilərik. Bir həftə öncə təəssüf ki, Bakıdakı maçda rəqibi məğlub edə bilmədik. Bu mərhələdə əlavə motivasiyaya ehtiyac yoxdur. Komanda hər il Avroliqada oynayır. Təcrübəli oyunçularımız çoxdur. 4-1 finalı yüksələcəyimizə inanmalıyıq. Bayer Leverkusen'in baş məşqçisi Xabi Alonso da fikirlərini bildirib. Təcrübəli mütəxəssis rəqibin güclü olduğunu vurğulayıb. Yaxşı istirahat etmişik. Azarkeşlərimizin qarşısında istədiyimiz oyunu göstərmək niyyətindəyik. Əlimizdən gələni edəcəyik. Qarşıda bizi çox maçlar gözləyir. Bütün bacarığımızı göstərməliyik. Ümid edirəm ki, qalib gələcəyik. Hər bir görüşə diqqət etməliyik. Qarabağa qrup mərhələsindəki hər iki oyunda qalib gəlmişdi. Son maçın ilk hissəsində isə problemlər yaşadıq. Artıq qrup mərhələsində deyilik. Əlbəttə, onlar da mübarizə aparacaqlar. Rəqibdən qorxmuram, hörmət edirəm. Öz dinamikamıza inanırıq.
Qeyd edək ki, Bayer Leverkusen Qarabağ maçı bugün Bakı vaxtı ilə gecə yarısı start götürəcək. Qarşılaşmanı Anthony Taylor'un rəhbərliyi etdiyi İngiltərəli Hakimlər Briqadası idarə edəcək. Hadisələrin inkişafını bizimlə ASTV xəbərlə izləyin. Növbəti buraxılışlarda görüşənədək özünüzü qoruyun.